Gəlin buradakı olanlardan soruşaq da. İndi eşitdiniz ki, kimyasal parfümləri almaq olmaz. Girdiniz Ətirşahın mağazasına. Hələ ki reklamlarını pulsuz eləyirik. Və girdi satıcı deyir ki, bax bu 150 manat dediniz də, Vətən kolleksiyası ən ucuzdur da, Vətən kolleksiyası Yox, olacaq Vətən sözsüz. ortadır. Ya da Origin ya da ki biraz pulunuz varsa şah kolleksiyasını ala bilərsiniz. 300 manata Tom Ford durubdu burada və 300 manata Ətirşahın şah kolleksiyası durubdu. Kim yerli mal alardı sizdən, əlini qaldırsın. Nə var, nə var təbiidir. Siz alardınız da təbii. Kim Tom Ford alardı? Oburslar ümumiyyətlə parfümdən istifadə etmirsiniz. Biraz cəsarətli olun da, əlinizi qaldırın. Tom Ford alarsınız, şah alarsınız. Kim şah alar? Heç kim. Aha, alarsın ki. Deyək ki, digərlərində okey, nə mənə odur? Yəni müştəri ilə çox işləmək Ümidim lazım. artdı. Aha, biraz ümidiniz. Gələcək nəsillə işləmək lazımdır. Biz qocaları keçin artıq. Yəni ki, onların üzərindən gedək.